Fransa-Azərbaycan Dialoqu Assosiasiyasının təşkilatçılığı, fotojurnalist Reza Deqatinin iştirakı ilə virtual konferans keçirilib. Konferansda Reza Deqati Azərbaycana ilk səfərindən, ötən əsrin 90-cı illərinin əvvəllərində Azərbaycana gedəndə, eləcə də qanlı yanvar hadisələrinin lentalanda üzləşdiyi çətinliklərdən danışıb. O, həmin dövrdə Azərbaycan xalqının yaşadığı əzablardan, üzləşdiyi ədalətsizliklərdən söz açıb. Fotojurnalist 1-ci Qarabağ müharibəsi zamanı olduğu şəhərlərə 2-ci müharibə vaxtına da getdiyini və gördüyü mənzərələrdən şoka düşdüyünü deyib. O, şahidi olduğu mənzərələrin əvvəlki və 30 ildən sonrakı vəziyyətini təsvir edib. Reza Deqati dünyanın müharibə gedən digər ölkələrinə, şəhərlərinə səfərləri zamanı dağıntıların şahid olduğunu, lakin Füzuli və Ağdam şəhərlərindəki kimi vəziyyəti heç yerdə görmədiyini diqqətə çatdırıb. Vurğulayıb ki, Füzuli və Ağdamdan mənzərə tamamilə fərqlidir. Füzuli şəhərinə baxanda yalnız ağaclar görünür. Ağdam isə əsil Xirosimadır. 90-cı illərdə gördüyü şəhər və kəndlərdən əsər əlamət qalmayıb. Fotojurnalist Şuşada mədəniyyət evinin ermənilər tərəfindən tamamilə dağıdıldığını, məscidin isə tövləyə çevrildiyini diqqətə çatdırıb. O, 1-ci və 2-ci Qarabağ müharibələrində çəkdiyi, insanların istiraplarını əks etdirən şəkilləri göstərib. Reza Deqati həmçinin Fransa mediasının qərəzliliyindən danışıb, tarazlığa riayət olunmadığını bildirib. Fotoqraf həmin jurnalistlərin müharibəni Ermənistan tərəfdən işıqlandırdıqlarını bildirib. Müharibədə isə iki tərəfin olduğunu qeyd edib. Məşhur fotoqraf vurğulayıb ki, Ermənistanın Bərdədə dinc əhalini kasetli bombalarla hədəf almasını bütün dünya bilməlidir. O, həmçinin Qarabağdan çəkdiyi şəkillərlə bağlı çoxsaylı layihələrin olduğunu da diqqətə çatdırıb.